Və şeyx buyurur ki, hal-hazırda onların kitabları var, yazıları var, fətvaları var ki, hansı ki ribanı, sələmi caiz görür, mübah görür. Onlara dedikdə ki, bu Allah və Rasulunun haram etdiyi deyirlər ki, bu Allah və Rasulunun haram etdiyi riba sələm deyil. Allah və Rasulunun haram etdiyi riba cahiliyyə ribasıdır. Cahiliyyə ribası da nədir? Yəni, borcu əgər gecikdirərdirsə borc sahibi, onun gecikdirdiyinə görə, zamana görə məbləği artırardı. Deyir ki, məsələn, gələn ay 10 min verməlisən, gələn ay vermədisə, yəni zamana görə məbləğ artırardı. Və deyirlər ki, riba fadıla gəldikdə isə riba fadıl haram deyir. Və yaxud deyirlər ki, haram olan riba, haram olan riba istehlaki olan ribadır, amma istismari qazanc olan riba isə mübahdır. Və deyirlər ki, fadli ribası Quranda haram olunmuyub. Yəni, ribanın iki növü var. Biri var riba nəsiə, biri də var riba fadl. İkisi də haram olub Quranda və sünnədə. Və biz onlara deyirik ki, Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsində açıq aydın hədislər var ki, fadl ribasını, yəni artma olan, ziyadə olan, artıq olan ribanı Peyğəmbər sallallahu əleyhi və səlləm haram edib. Və Buxari və Müslimdə gəlib ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, "Əz-zəhəbu biz-zəhəbi, qızıla qızıl, gümüşə gümüş, buğdaya buğda, arpaya arpa, xurmaya xurma, duza duz, misil misilinə olmalıdır, eyni eynisinə olmalıdır və əldən ələ olmalıdır." Burada əgər qızılla qızıl əldən ələ deyilsə, buna deyilir riba nəsiə, nisiyə riba. Yox, əgər qızılla qızılı dəyişirsənsə, artıqlamasına olarsa, buna deyilir riba fadıl. Bu ribanın ikisini də Peyğəmbər sallallahu əleyhi və səlləm nə deyir? Haram edir. Deyir ki, qızıla qızıl, gümüşə gümüş, buğdaya buğda, arpaya arpa, misildən misil olmalıdır. Yəni 10 qram qızıla 10 qram qızıl olmalıdır. 100 qram qızıla 100 qram qızıl olmalıdır. 100 qram gümüşə 100 qram gümüş olmalıdır. Və əldən ələ olmalıdır. Və bir də nədir? Və bir də eynisi ilə olmalıdır. Hər iki növ riba nəsi ədər, riba fadılda nə olur? Peyğəmbər sallallahu əleyhi və səlləm haram olduğunu bildirir və bu da fadıl, yəni artıq olan ribadır, hansı ki Peyğəmbər sallallahu əleyhi və səlləm haram edib. Artıq Allah təala buyurur ki, وَمَا أَتَاكُمُ الرَّسُولُ فَخُذُوا وَمَا نَهَاكُمْ عَنْهُ فَانْتَهُوا. Peyğəmbər sizə nəyi gətirdisə onu götürün və nəydən çəkindirdisə ondan çəkinin. Fadıl ribası da Allah subhanahu wa ta'alanın bu sözünün umumisinə daxildir ki, Allah təala buyurur ki, وَحَرَّمَ الرِّبَى. Allah ribanı haram edib. İstir riba nəsiə olsun, istir riba fad olsun. Fərqi yoxdur. Deyir ki, istihləki ribadır. İstihləki riba nədir? Məsələn, mən səndən borc alıram, götürürəm ki, üstündə nəsə verəcəm, o pulu xərcləyirəm, öz ehtiyacıma çıxır gedir. Deyirlər ki, bu haramdır, güya, bu haramdır, təbii ki, bu haramdır və deyirlər, amma qazanc olan riba haram deyil. Məsələn, mən bankdan pul götürürəm faiza, onu nəsə bir işə qoyuram, həmin iş mənə qazanc gətirir və həmin o qazancımdan bu faizi ödəyirəm, deyirlər ki, bu haram deyil. Yəni, beləntiyinə oyunlar oynayırlar ribanı halallaşdırmaqdan ötürü Allah subhanahu wa ta'alanın kitabını təhrif edirlər. Qala fa bi izzatika lawiyannahum ajma'in illa ibadaka minhumul mukhlasin.